Əvvəlcə kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Vətən müharibəsi qazisinin digər ayağı da amputasiya olunub. Bu barədə faktı bizim medianın yerli bürosuna Ağdam rayon icra hakimiyyətindən də təsdiqləyiblər. Qazi Qurbanlı Məhəbbətin ayağının Bakıda yerləşən xəstəxanaların birindən bu təsir uğrunda olduğu bildirilib. Qeyd edək ki, Qurbanlı Məhəbbət Ağdam rayon sakinidir. O, Vətən müharibəsi zamanı xidmət etdiyi istehkan bölmələrinin tərkibində döyüş tapşırığını yerinə yetirərkən hərbi maşında minaya düşüb. Bir ayağını itirən qazinin digər ayağında da problemlər yaranıb. Qazinin yaxınları hazırda onun vəziyyətinin normal olduğunu bildirib.